Bismillahirrahmanirrahim. Assalamu alaikum. Hürmetli televizyon görüşler. İstiklal günlük haberlerimizi görüşenlerine kızgın karşılayalımız. Ben Abdullah Yılgın. Programımızda vatandaşımız Şarık Türkistan ve dünyada bulunan gün tertibindeki haberlerini huzurunuza sunuşturuşumuz. Kıymetli seyirciler, ekranımızı bozun. Xitay felsefe, ictimai peller terakket yirik planını bisip terkatti. Xitay rejimi 14-5 yıl yıllık plan mezgildeki atalmış felsefe, ictimai peller terakket yirik planını bisip terkatkan bulup, bu planı arkalı Xitay Kompartiyası oturga koyugan Xitaycı felsefe ve ictimai peller sistemisi berpa kılışını teziltişini maksat kılgan. Xitay Teşvikat Organı Tanrıta Torunun 27 Aprildeki haberde bildirilmişçe, Xitay Kompartiyası Merkezi Komitet İşhanesi 14-5 yıllık plan mezgildeki atalmış felsefe, ictimai peller terakket yirik planını bisip tarqatkan. Mezkur planda felsefe, ictimai peller hizmeti de Xi Jinping'nin yeni devir Xitayca sosyalizm ideyasını yetekçi kılışta çın turuş katalıq ibarılar tekitlengen bulup, Xitayca felsefe ve ictimai pellerine tez berpa kılışını başlayma kılış, atalmış Xitayca pen sistemisi, ilim sistemisi, söz sistemisi kuruluşuna küçeytişine nişan kılış kereklikke dava kılıngan. Xabarda ma'lum bo'lishicha, mazkur planda quli necha 10 millionlagan kishining qini bilan bo'yalgan mavzudong oldingi asrning 50-yinchi yillari xalq orasidagi Xitoy kommunist rejimiga qarshi fikrligilarni tepib chiqish maqsadida heli bilan o'tirg'i chiqargan atalmish barcha gullar tashi ichilish, hamma iqimlar bas-basi sayrash siyosati qayta ta'kidlangan. Shundoqla marksizm asosiy qoidalarini Xitoyning amaliyati bilan birlashtirib, uni Xitoy an'anaviy madaniyati bilan birlashtirishda chang turish qatorliklar o'tirg'i qo'yilgan. Mazkur planda yana atalmish Xitoycha xosliq ega, dunyoviy ta'sirga ega bilgi xarakterlik ilmiy o'qimni barpo qilish, Xitoy ilmining sirtqa chiqish qadamini tezlitish, Xitoycha yangi tipdagi aql ombiri qurilishini kuchaytirish, xalqaro ta'sir kuchiga ega bir turkum yangi tipdagi aql ombirini barpo qilish, Xitoyning yumshoq amaliy kuchini oshirishni tirak bilan ta'minlash kerakligi ta'kidlangan. Kuzatuvchilar Xitoyning falsafa, ijtimoiy fanlarini taraqqiy qildirish yirik plani orqali xalqaro jamiyatning bu sohadagi ta'sirini azaytib, mustabidlikni tixmi kuchaytirishni planlaganligini, atalmish barcha gullar tashi ichilish, hamma iqimlar bas-basi sayrash siyosatlaridan iborat Xitoy kommunist rejimining mashhur aldamchilik siyosiy harakatini yana bir qitim yo'lga qo'yish orqali xalq ichida tixmi ichkilab tozalash harakatini yo'lga qo'yish mumkinligini bildirishmoqda. Amerika bilan Angliya Xitoyning Tayvanga bo'lgan tahdidi haqida suhbat o'tkazdi. Amerika bilan Angliya yaqindan hamkorlashib, Xitoyning Tayvanga bo'lgan tahdidiga qanday taqobil turish masalasi to'g'risida yuqori darajalik suhbat o'tkazgan. Pul muomila vaqt gazetining xabar qilishicha, Oqsaroyning Hindi Tinch okean massajturg'ichi amaldori Kurt Campbell va Davlat bexatarlik kengashi Xitoy ishlari alohida amaldori Laura Rosenberg mart ayining 5-ida Angliya vakillari bilan Tayvan masalasi haqida yig'in ochgan bo'lib, bu qitimliq yig'inda o'z guruhlari bilan Hindi Tinch okean strategiyasi to'g'risida 2 kunlik keng doiralik suhbatlashgan. Amerika Hindi Tinch okean qo'mondonlik shtabining boshlig'i Jon Akvilino oldingi oyda Birlashma armiyani qo'llash uchun Avstraliyaga borganda pul muomila vaqt gazetiga Ukraina urushining Xitoyning Tayvanga elib keladigan xavfini gavdalandirganligini aytgan. Ahvoldan xabardor kishining aytishicha, Tayvan haqidagi yig'inda Angliyaning Tayvan bilan qanday qilib tuxuma ko'p ishlarni qilib, Osiyodagi tahdid kuchini oshirish muzokara qilingan. Yig'inda yana agar Amerika Tayvan masalasida Xitoy bilan urushib qolgan taqdirda Angliyaning qanday rol o'ynaydiganligi ham suhbat temasi bo'lgan. Biden hukumatda navbatda bir qism ittifoqdoshlarini Tayvanga munosabatlik istixborot uchurlari bilan ta'minlashga boshlagan. Ammo bu uchurlar ilgari boshqa davlatlar bilan o'rtoqlashish cheklangan uchurlar ekan. Ma'lum bo'lishicha, Tayvanning bir oliy amaldori Taybeyning Amerikaning Tayvan planiga tixmo ko'p ittifoqdoshlarini qatnashtirish tirishchanligidan xabardor ekanligini aytgan. U ittifoqdoshlar Yaponiya va Avstraliya bo'lib, Angliya ham bu safga qo'shilgan. Xitoy xalqaroliq jazolardan saqlanish haqida jiddiy yig'in chaqirdi. Xitoy banki boshqarish organi oldingi kunlarda jiddiy yig'in chaqirib, Xitoyning chat eldagi kapitalni xalqaroliq jazolardan qo'g'dash masalasini muzokara qilgan. Bir qism analistlar buni Xitoyning Tayvanga hujum qo'zg'ishining bishorati deb faraz qilgan. Amerika ovozining bu haqdagi xabarda bildirilishicha, oldingi hafta chaqirilgan mazkur ichki yig'inda Xitoy Xalq Bankisi va Moliya ministerligining amaldorlari, shundaylar Xitoyning ichki sirtidagi Xitoy banklarining amaldorlari qatnashgan. Yig'inda Rossiya Ukrainaga urush qo'zg'agandan keyin Amerika boshchiligidagi xalqaro jamiyatning to'liq jazolarga duch kelganligi, qanday qilib Xitoyning chat eldagi kapitalni bu xil jazolardan qo'g'dab qolgani bo'lganligini muzokara qilgan.
Xəbərdə Xitay əməldarlarının Amerika və Avropa İttifaqının Rusiyaya qaratqan iqtisadi cəzalardan çöçügənliyi, əgər rayon xarakterlik hərbi toqunuş yoki başqa kriziz yüz bərsə, Amerikanın Xitayğa qarşı oxşaş tariqada cəza yürgüzüşi mümkinlikidən əndişə qılıbatqanlığı qeyd qılınğan. Xitay əməldarları və qatnaşqıçılar konkret toxtumğan bolsumu, amma bu xil xalqaralıq cəzalarğa səbəb bulduğan hərəkət Xitayının Tayvanğa qurallıq təcavüz qılışı ikən. Bu səbəblik bir qism analistçilər məzkur yığınla Xitayının Tayvanğa hücum qozğışının bişareti bolışı mümkin dep paraz qılğan. Xəbərdə bildirilişçə, yığında heç kim bu vaqtda birer yaxşı təklif oturğa qoyulmğan bolub, Xitay banki sistemisi chat əldiki mülkinin toğultilishi Xalqaralıq SWAFT sistemisidən çıxırıb ötülüşü qatarlıq cəzalardan saqlanışqa tıxı tiyarlıqı yok ikən. Hindistan Xiaomi şirketine eğir ceza verdi. Hindistan kanunsuz pul yutkeş arqalıq devletinin taşqı pirovat kanunuğa xilaflıq qılğanlığı üçün Xitayının əhli iqtidarlıq telefon magnati Xiaomi'nin 725 milyon dollarını müsadir qıldı. Hindistan İqtisadi Ceza Başqarmasının ictimai alaqa torida taşqı pirovat kanunuğa xilaflıq qılğanlığı üçün Xiaomi şirketinin 725 milyon dollar mülkinin müsadir qılğanlığını bildirgen. Yerlik taratqularının xəbəriga asaslanğanda müsadirə qılış qararı fevraldaki kanunsuz pul yutkeş vaqası səbəbindən başlanğan təşürüşdən keyin maqullanğan bolup Xitayının əhli şirkəti Xiaomi'nin patent haqqı tapşırış degan yalğan bahanı bilan 3 chet el organiga 725 million dollar yutkiganligi aşkarlangan. Xiaomi yerlik taratqularga bayonot e'lon qilib, patent haqqining to'liganligi va aloqador bayonotlarining to'g'ri ham qonunliq ekanligini ilgari surgan va o'qishmasliqlarni tuzitish uchun hukumat bilan hamkorlashadiganligini bildirgan. Hindiston bundan ilgari Xitoy bilan bo'lgan chegara to'qinishi sababidan 2020 yili Xitoyga tava 100 dan ortiq app detalni cheklagan edi. Amerika Ukrayna askerlerini Germaniyada tərbiyələşməyə başladıq dedi. Amerika Dövlət Müdafiə Nazirliyi bayanatçısı John Kirby, Amerika əskərlərinin Ukrayna əskərlərini radar və zəmbirək məşqi qatarlıq halqılıq hərbi sistemlərdə Germaniyada tərbiyələşməyə başlanğanlığını bildirdi. Türkiyə Avaz Radiosu xəbərində bildirilmişcə, Kirby gündəlik müxbirlərinin kütüvəli yığında Amerikanın Ukrayna qurallı qismlərini Amerikanın Germaniyadakı hərbi müəssisələrində uruşun Donbasqa mərkəzləşməsi ilə Amerika yığında Ukraynağa bərgən radar və zəmbirək məşqi qatarlıq halqılıq hərbi sistemlərdə tərbiyələşməyə başıldı. Bu təlim tərbiyə Amerikanın Avropa və Afrika komandalıq iştabları bilən Germaniya tərbidən maz qədəmdə davamlaşdırıldı. Həmdə uruş harpisidə Ukraynadan çəkingən 160 kişilik milli qoğduğuçular qismi tərbidən işğa aşırıldı deyən. O, Rusiya prezidenti Vladimir Putin'a dair sualğa cavab verib, bəzi foto sürətlərgə qarab, onun yaxşı oylandığalıqını təsavvür qilish qiyin. Dərvəqə əstaydıl pişqan rəhbər bunda qılmaydı. Şunlaşqa mən onun psixikisi toğurluq bir nəsə deyəlməymən, amma minancə həmimiz onun naçalıqı toğrusu da bir nəsə deyəlişimiz mümkün deyən. Özbekistanda Rozi Heyt münasibəti bilən 65 məhbus keçirim qılındı. Özbekistanda 65 məhbus Rozi Heyt münasibəti bilən Prezident Şevket Mirziyoyev imzalığan qərarnamığa əsasən keçirim qılındı. Özbekistan Prezidentlik Məhkəməsi Axbarat İşxanasının bayonatığa əsaslanğanda Mirziyoyev cinayətiga pushayman qılğan və cəzmən əsirgə kiliş yoludan manğan məhbuslarını Rozi Heyt münasibəti bilən keçirim qılış qərarnamısına imza qoyğan. Türkiyə Avazı Radiosunun bu vaqtdakı xəbərdə qeyd qılınışçə, cəmi 65 məhbus bəhrəmən bulduğan keçirimdə 41 məhbus quyub verilib, 24 məhbusunun cəza müddəti qısqartılğan. Qərarnamığa binaən keçirim qılınğan məhbuslarının cəmiyyətə maslaşışı üçün münasibətlik ministerlik və dövlət orqanlarına vəzifə tapşırılğan. Özbekistanda aldınğı qıtım Noruz bayramı münasibəti bilən Prezident Şevket Mirziyoyev imzalığan qərarnama arqalıq 75 məhbus keçirim qılınğan idi. Özbekistanda dini və dövlət bayramları münasibəti bilən prezident tərəfindən cinayətiyə pushayman qılğan və əsirgə kiliş yoludan manğan məhbuslar üçün pat-pat keçirimnama elan qılınıb durdu. Hörmətli televizor görüşlər, şunaqla bugünkü xəbərlərimiz müşahidə axırlaşdı. İnşallah ətik xəbərimizi görüşükcə əslərinə cənabı Allah təşvirməz. Şunaqla proqram axırda ekran arxısındakı barlıq xizmətdaşlarıma köptün köp rəhmət edəmən. Assalamu alaykum və rəhmətullah.